yaxşı qoyurlar, yaxşı qoyurlar. Allah bütün şəhərlərdə. İnşallah yolumuz haradır, bir dənə deyin. İnşallah yolumuz Şəmkirədir. Şəhərimizin il dönümünə gedirik. Allah şimdi aman verir, sağlıq, nəsiyyətimizi qəbul eləsin. Amin. Gəlin, gəlin. Gəlin, amma bacılarım, gəlin. Dənə inşallah bir Fatihə verin. Eləmçənə keçin burada. Eləmçə. Yaxın gəlin, dəymək olun. Siz də yaxın gəlin. Bir dənə Fatihə verin inşallah. Dəqiq. Molla deyiləm, molla sənin dədəndir. Bir dənə demişəm, sən molladır. Təbriz Ələmdar oğlu, hə? Düzdür mü? Şəhidimizin ruhuna salavat etməliyim. Allahümə səllə alə Muhammedun və alə Muhammed. Bütün burada yatan şəhidlərimizi niyyət eləyək. Niyyət Allah'a ayandır. Nə qədər Azərbaycanda şəhid-şəhidələrimiz var. Əvvəl 92-dən ondan qabaq hələ 41-45 şəhidlərimiz də var. Allah ermənilərə lənət eləsin ki, o vaxtı arxadan onları vurarmış. Bütün nə qədər Azərbaycan şəhidlərimiz var, şəhidələrimiz var. Hamısının ruhunun şad olmasına salavat xətməliyik. Allahümme salli ala Muhammedu ve ali Muhammed. Eûzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. İnna enzelnâhu fî leylete edrâke mâ leyletul kadr. Aynur şehriydi. Onlar gelsin desin de. Gel. Vatan bölümüne şehitler ölmez. Yarsın Azerbaycan, yarsın Qarabağ. Mən Aynur Zeynallı şehitlerin valideynlerinin karşısında baş veririm. Anamı sevdiğim kadar şehitlerimizi sevirim. Allah ermenilere nehlet eylesin. Allah şehitlerimize rahmet eylesin. Amin. Yurdumda büyüklerimin böyle yekâgâr aile başçısı olarak kızım. Allah niye deydin ay Allah kadar alım ay Allah. Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Mənim hayallarım var. Benim öz dünyam vardı. Benim sevdiğim vardı. Benim sevgilim vardı. Ana, ben şehit oldum. Yerim güzeldi, peki ağlama. Canım, canım sevgilim. Ay babalarım, ay canım. Ay canım, ben şey aklıma var. Seni koydum. Ay ben şöyle canım taşlarda yaman zorlarım, ay canım. Sen kömeğe miydi, arka mıydı? Ay ay canım. Hem benim sana bir kümde var, Allah kurbanım. Ay gözlerine kurban olum, ay canım. Ay babam kurban, ay babam. Ay babam. Ay babam. Para ediyorsun. Oh,
seni. Neden oğlum var inaydım ağır. Vatan. Vatan sağ olsun. Sana takmışım ağır. Vay baba. O gün dünyada da eşimin oğlum var. O gün dünyada. Ay Dirildi din ve Kur'an'ı, şerefli əskərin qanı dolandı qanlı meydanı. Şəhidlərə salam olam. Əzizim lay lay, ümidim lay lay. Batan köynəy qana, şəhidim lay lay. Şəhidim lay lay, şəhidim lay lay. Ey qəhrəman şəhidim, şəhadətün mübarək. Ey qəhrəman şəhidim, şəhadətün mübarək. Getdim qonaq Hüseynə, ziyarətün mübarək. Getdim qonaq Hüseynə, ziyarətün mübarək. Allah, o kəslər ki, bizim uğrumuzda canını verdilər, qazi oldular Allah onları. Yerin göyün bəlasından uzaq eləsin, şəfayı acil inayət eləsin inşallah. Allah bizləri şəhidlərimizlə, şəhidlərimiz inşallah bizlərə qiyamət üçün şəfaatçı olsun inşallah. Allah cəmi şəhid ailələrinə səbrə çay eləsin. Bizlər də öz dərdlərinə şərik etsinlər inşallah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم هل أتى على الإنسان حين من الدهر لم يكن شيئا مذكورا إنا خلقنا إنا هديناه السبيل إما شاكرا وإما كفورا إن الأبرار يشربون من كأس كان مزاجها كفورا عينا يشرب بها عباد الله يفجرونها تفجيرا لحبه مسكينا ويتيما وأسيرا إنما نطعمكم لوجه الله لا نريد منكم جزاء ولا شكورا إنا نخاف من ربنا يوما عبوسا قمطريرا دينين يومن دون وكالتن سني شهيد قربان العالم سنة قربان سني شهيد خوش حال به اصول بونه منزل تپسان جنت به حسین شان قرآن سنیشن مرحبا ایرزدن ریت نباس سورت دوید سیزدر بنویم سیزدر اونگل دوید Babam sen izzete çapmışsan Oğlum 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 Şehit babam sen izzete çapmışsan Ama efsus beni gözden atmışsan Ay bala ay bala ay bala Sen ki bala Mən siz unutmaq, yatmaq idi Demək
bana. Şehit bana gözümde kay, yolda, yolda, yolda. Kurban olurum senin özel boyuna, yalla. Kurban olurum senin güzel boyuna. Okul ağlanan sinme dağlanan çabalıkta mezare. Başımda yara girdim, ben koydum ıssız azizim hara gittim. Vay vay, girdim kulağı sana, ziyaret mübarek ey kahraman şehidim. Şehadetim mübarek, şehadetim mübarek. Oğlum eşitse, anasına ne cevap verer? Oğlumun topraklar ise kalbim incelir ama can üstüne yapan da cümle sinesi delir ama can kanda kan yaralarından taze kan gelir ama can ama ağlama benim gönlümden ağlasın Hüseyin Allah ağlasın Hüseyin Allah. Oğul yere sen yıkılanda öl bağlamadım ben. O halde başın üstte diğer dağlamadım ben. Eşk olsun Azerbaycan ordusuna, yaşasın Azerbaycan. Allah rahmet eylesin bütün şehitlerimize. İhtiyac yoktur. Ben deyicem. O cümleden de təbliğ kardeşimizden, İhsan kardeşimizden, diğer bütün şehitlerimize. Onlar ötən ildə baş veren vətən müharibəsində Azərbaycan xalqının, bütün Azərbaycanın, Azərbaycan zabit əskəri, Azərbaycan xalqının günah elədi. Ali Başkomandanın əmrini yüksək səviyyədə icra elədi. Ona görə əlbəttə ki, biz Müzəffər Ali Başkomandanımızda, Azərbaycan ordusu aynı zamanda bizim şəhidlərimizə, qazilərimizə borcluyuq. Və bu gün də Təbriz qardaşımızın mərasimində Allah rəhmət eləsin. Allah bütün cəmi şəhidlərimizə rəhmət eləsin. Allah bizim qazilərimizə can sağlığı versin. Allah rəhmət eləsin. Sən yaralar uğa qurban, sən yaralar uğa qurban, susuz balalar uğa qurban, susuz balalar uğa qurban. Sən yaralar uğa qurban, sən yaralar uğa qurban, susuz balalar uğa qurban. Allah qanın axar yerə yazar ya Allah, Hüseyn sar Allah, Hüseyn sar Allah, qanın axar yerə yazar ya Allah. Gedən də Şamədi də giryan, Əli qızı ürəkdə xan. Bu günləri Şəmkir rayonu Aşağı Seyfəlli kəndi şəhidi Namazov Təbrizi anım mərasimində toplanmışıq. Təbriz ikinci vətən müharibəsində gedən döyüşlər zamanı Kəlbəcər istiqamətində hücayətlə döyüşərək qəhrəmancasına şəhadət zirvəsinə uzanmışdır. Allah şəhadətin mübarək eləsin. Ailəsinə başsağlığı ərz edirəm. Azərbaycan Respublikasının dövlət himni ilə məclisimizi açıq elan edirəm.
bir sükutla yad edeyim. Cem Azerbaycan şehitleri. Allah'ın mübarek kitabı Kur'an-ı Kerim'le başlayacağım. Kur'an'ı çok güzel şekilde dinleyip kalbimize nuraniyetlik getirmeyine göre Peygamber ve onun paç ehli beytine salavat zikrediyor. Aziz qarımız Abdeyev Sultan məclisimize təklif buyurub Kərbəlay kardeşim öz sesiyle bizleri feyz edəcək. Buyur kardeş. Allah billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Biz de öz növbəmizde şahid ailelerine baş sağlığı deyirik. Cəmi dünyasını dəyişənlərimize, şahidlerimize qəriqi rəhmət eləsin inşallah. Qəlblərimizin Qur'an nuru ilə nurlanmağına, İmam-ı Zaman aleyhisselamın zuhrunun təcilinə salavat zikir. Dəstəmaz alıb, uca və qüdrətli Allahın müjdəsinə tələsərdir. Şəhid elə bir ali məqamdır. Mən burada dəyərli əhl-i beyt məddahımız, Cəlal Cəhər qardaşımız var, Nail qardaşımız var, Kərbəlay Nail. Onlara çıxış üçün sözü vermədən öncə bizim rayondan, Sabirabad rayondan şəhid ailəsi gəlib və bir də həbibəmiz var, onun da balaca Aynur balası var. Gəl bura Aynur. Bu Aynur uşaq deyir, anadan yetim qalan, atadan yox. Bu uşaq anadan yetimdir. Ta bir yaş yarımlığında anasını itirdi bu uşaq. Dövlətin buna verdiyi pulu, nəvazi, ordu sıralarımıza, ta döyüş gedən vaxtlardan döyüşlərə təqdim elədi, əskərlərimizə göndərdi. Ola bilər sizin də şəhid olan övladlarınızın bu uşağın əməyi var, ona da gedib çıxıb göndərdiyi ehsanlardan ayırdığı məbləğ. Məsələn, tarlaları var, buğda tarlaları. O buğdaların hamısı ordumuza ehsan edib bu vaxt. Bugünkü günü də aldığı pulları
şəhid ailələrinə ehsan aparmaqla məşğuldur bu uşaq. Aynur Balamov. Burada öz ehsanı ilə gəlib. Bir şəhid ailəsinə, şəhidin bacısına bayraq gətirib, bir də ehsanın gətirib. O bayrağı da şəhid ailələrinə şəxsən bu bala təqdim etmək üçün hamımızın bildiyi Fulya Öztürk göndərib Türkiyədən. Buyur bala, sözüm olarsa buyur. Yarsın Azərbaycan, yarsın Qarabağ. Mən Aynur Hüseynalı şəhidlərin valideynlərinin qarşısında baş verirəm. Anamı sevdiyim qədər şəhidlərimi sevirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Allah ermənilərə rəhmət eləsin. Məclisimiz davam edir öz axarı ilə. Dəyərli əhl-i beyt məddahı Cəlal Cəfəri qardaşıma söz vermək istəyirəm. Buyur qardaş. Allah şəhid ailələrini şəhidə dəyər verib iştirak edən hər kəsi Allah şəhidlərimizin ruhunu şad eləsin inşallah. Allah bizi şəhidlərlə məşhur eləsin. Olma dəyərləri. Dinin yolunda qanına qaltan sənin şəhid. Dinin yolunda qanına qaltan sən ey şəhid. Qurban ola ellər sənə qurbansan ey şəhid. Xoşhalığı olsun. Xoşhalığı olsun. Xoşhalığı olsun buna mənzildi çatıbsan. Cənnətdə Hüseyn şahı və mehmansan ey şəhid. Mərhaba əynüzdən hürriyyət libasın soymadız. Doydu sizlərdən ölüm, sizlər ölümdən doymadız. İmtihan mərdana verdiz, sən geri boş qoymadız. Bağladız peymanları, bizdən salam olsun sənə ey vətən qurbanları. Bizdən salam olsun sizə cəbhənin aslanları, bizdən salam olsun sizə. Siz həmən azadə söz meydana getdiniz, gəlmədiniz. Erməni ilə cənginə mərdanə getdiniz, gəlmədiniz. Bu vətən eşqi ilə siz divana getdiniz, gəlmədiniz. Dərdlərin dərmanları bizdən salam olsun sizə. Ey vətən qurbanları bizdən salam olsun sizə. Allahın salamı olsun şəhidlərimizə. Şəhidimizin adına haqqında hazırlanan ifa. Bəli, bəli. Nə gözəl. Allah ömür versin, Allah saxlasın. Hədiyəni qaldır, hədiyəni qaldır. Hədiyəni qaldır. Bu da hədiyəsidir. Maşallah. Balama hədiyə səbrə basdı. Sağ olsunlar. Allah qəbul etsin. Bibi, bibi, bibi. Bir dənə deyəm. Çək, çək. Onun salamatlığına inşallah ki problemlərində Allah kömək olsun. O niyyətə salavat zikr edək. Gözünü cürdete gel.
Cennetin gülleri ətrin sənin ətrindən alır. Cennetin gülleri ətrin sənin ətrindən alır. Hurilər nurunu gördükdə təəccübdə qalır. Bu nə sima, bu nə görkəm, bu nə surətdir belə. Bu nə aləm, nə gözəllikdir, nə xilqətdir belə. Bu nə ismət, bu nə iffət, nə qeyrətdir belə. Bu nə hikmət, bu nə neymət, nə qiyamətdir belə. Bu yüzün sahibi kimdir ki belə qan eləyir? Bu yüzün sahibi kimdir ki belə qan eləyir? Bu cəmal ilə bütün aləmi heyran eləyir. Yeri var səcdə qılıb şükr edəcən Xaliq üçün. Çünki Xaliqdir verib ali məqam aşıq üçün. Təbriz, adınız zikr elədikcə gözümün yaşı axır, Təbriz. Səni görmək ümidi ilə ürəyim hey darıxır. Vətən eşqiydi səni səngərə hər an aparam. Vətən eşqiydi səni bu meydanda talatun qoparam. Verdin öz canıqı torpaqları və azad görəsən. Bir ömür yağvalanan yurdunu abad görəsən. Ey cəbhələrin yorğunu, ey nazlı baba. Gecelerde sana lay lay ey gözlerine kurban ola gemli ana. Lay lay ey sinemin üstte yatan nazlı bala. Şehid analarını kalplerine kurban olur. Her bir ananın yüreği sözü bile olar. Gelen balasının kalbi üstüne diğer ay bala koçalmış ya.
xəbər vay bala. Bala bir ildi gözlərim qapıda qalıb, bəlkə sən gələsən ay bala. Allah ismin açanın ananın gözlərin yolda qoymayan. Bir şəhid anası vardı, gəlirdi balasının qəbri üstünə, soyuq başdaşı qucaqlayardı. Ondan başqa da balası yox idi, belə laylay deyərdi bala. Anasından doymayan bala laylay. Gözlərim səndə qaldı ay bala. Nə deyər, deyər oğulsuz ana, köynə yudam saxlaram bala. Yuyaram ax, saxlaram ay bala. Bala bir gecə gəl yuxuma, sənə alım qurban. Qoymaram səni qonaq, saxlaram ay bala. Səslə ya Hüseyin. Yolları bizdən selam olsun size. Ey Hüseyin kurbanları bizdən selam olsun size. Cəbhənin aslanları bizdən selam olsun. Qalxaqayaq inşallah ey Hüseyin qurbanları. Cəbhənin aslanları bizdən selam olsun. Eşqinə buca ey Hüseyin qurbanları salam olsun size. Cəbhənin aslanları bizdən size. Merhaba elinizden o gayretli bahasın soymadınız. Caniden duydunuz beni, caniden siz doymadınız. İmtihan merdana verdiniz, sen geri boş kalam. Ey Hüseyin kurbanları hamı diye. Kurbanca bizden selam olsun. Cəbhənin aslanları. Aslanları bizden selam olsun size. Siz hemen azade, siz meydana gettiniz, gelmediniz. Ermeni de cengine, merdana gettiniz, gelmediniz. Bu vətən eşqilə siz meydana getdiniz, gəlmədiniz. Şir dərdin dərmanları bizdən selam olsun sizə. Ey Hüseyin qurbanları bizdən selam olsun sizə. Cəbhənin aslanları bizdən selam olsun size. Ey Hüseyin bizdən selam olsun size. Cəbhənin bizdən selam olsun size. Zahirən torpağla yayın duyacak, Allah köməyi olsun. Aparatürşik kardeşim, Allah bundan razı olsun. Her məclislərdə fəaliyyət göstərir. Təmənnasız Allah rızası etsin. Lakin deyirlər ki, yox bununla gelir. Allah şahidi pulsuz gelir. Mən sözü Sabirabad rayonunun şəhid atalarına vermək istəyirəm. Allah onlardan razı olsun. Gəlib ziyinət verdilər. Mənə dedilər ki, biz yolumuz uzaqdır, yol çıxacaq. Sözü onlara vermək istəyirəm. Maylub Bəxtiyarın atası İxtiyarəm. Buyurun. Allah. Kadra çıxdı. Şəhid Bəxtiyar atası yadı. Bəli, biz bu günləri tədir qardaşımızın il dönümüdür. Bura özümə bir qovuz verdim ziyaret etmək. Biz hələmiz bir şəhid atalım, bir oğul verir, minlərlə.
ata, ana, bazı kardeş kazandı. Balalarımız öz şehitliğiyle bize bir zirveye yükseltiler. Ben öz adımdan, ailemiz adımdan bazı sizlere, anamıza, atasına, kardeşlerine, yakınlarına başsağlığı ederim. Allah çetindi bu nefesle danışmak. Hem de bir şehir atası kimi. Kardeşimiz buyurdu ki atalar ağlamır. Bəxtiyar 21-i oktyabrda Qubatlıda şəhid oldu. Pəs ki Umayabrın dövdüyüden şəhidimizi götürmə mümkün olmadı. Umayabrın dövdündə deyirlər zəlin qədrin ziyargər bir əlbə. Mən bu şəhid atalarının, analarının nə çəkdiyini mən çox gözəl bilirəm. Ona görə də özümə bir təsəlli, bu şəhid ailələrinə bir təsəlli olaraq belə məclislərdə iştirak edirəm ki, bizlər bir-birimizin dərdini yaxşı bilirik. Mən hüzurunda şəhidimi mənə təqdim eləyəndə Allah şahiddir ki, indi kimsə ağlayır, kimsə nağır. Mən sevindiyimə gözümdən yaş çıxmadım. Hətta qurban da kəsdim, payladım ki, şəhidimi tapıb torpağa tapıb. Əlbəttə çox çətindir konuşmaq. Analar, bacılar, ailəsi, anası, atası, mən bilirəm siz nələr çəkmirsiniz. Mən bu şəhid analarının əllərini öpürəm. Ailəsinin, atasının qarşısına başlayıram. Ona görə ki, belə bir oğul yetişdirib bu vətənə, bu millətə, bax bu körpələrin azad yaşamağına, bu ana bacıların bugün burada rahat evində, işində yaşamağına ötəri oğul qurban verir. Siz başınızı dik tutun. Düzdür, çətindir. Biz gecələr ağlayıb, bəli, gündüzlər sızlayırıq. Olar. Axı, oğul nə üçündür? Vətənə namusu, qiyrəti qorumaq üçün, torpaqları azaldırmaq üçün biz oğul yetişdirdik, vətənə qurban verdik. Başımız dikdi, alnımız açıldı. Bir daha şəhid valideynlərinin, ailəsinin qarşısında başa girəm, anaların əllərini öpürəm. Həm adından baş sağlıq deyirəm. Çox sağ ol. Allah rəhmət eləsin. Anaları var, ailələri var, ataları var. Mən çox çətinlik çəkirəm. Amuza səbir versin. Balalarınızın yeri cənnət olsun. Qədər əlin yoruna. Allah sizdən razı olsun. Yolunuz uzaqdır. Biz səbir əmədə gedirik. Gedə. Aynur, haydi. Allah razı olsun, gələn yanlar özlər olsun, Allah ali dərəcədə qəbul edəsin. Mən torpaq. Sən bizə bugünsən, həm də dünənsən. Özün özlüyündə böyük vətənsən. Yerin üstündəki şanlı zəfərsən. Göydə dalğan alan bayraq da sənsən. Bizə yadigardır oğlun qızın da, bizə yadigardır oğlun qızın da, çəkərik dərdində və nazın da. Bu uzağa məqama yüksəlmək varmı, sənin qismətin var, alın yadında. Təbriz, hər insanın həqqi deyildir. Öpə gözlərindən Hüseynin cəhdi, səni sevənlərin başları dikdir. Əyilməz əyilsə, dağları qəttir. Allah çox şəhid ailələrinə... Bir dənə cəm şəkil çəkdir. Respublika üzrə arxa cəhvədə nümunəvi bir dənə gəncimiz, 6 yaşlı balamız, Aynur Zeynallı. Həqiqətən o nümunədir, respublikada bir dənədir mən deyərəm.
ikinci Aynur kimi Aynur ürəkliyində, Aynur kimi insan mən şəxsiyyət tanımıram. Yəni Allah hamının balasını saxlasın. Yəni o balaca ürəyi ilə, balacalığı ilə özündən böyük işlər görür. Sabirabadın 44 şəhidin hər zaman ziyarət edir, onlara ehsan verir. Hətta atası Həbib əmi gözəl bir söz dedi. Aynur arada gecələr durur, deyir ki, ata bugün ilimiz var, görün nə qədər bu ürəyin gözəlliyinə baxın. Yəni deyir, ata bizim bugün ilimiz var, uşaq o cündə böyüyüb. Burada da şəhid ataları var, şəhid Bəxtiyar Maylovun əmsi oğlu var, şəhid Bəxtiyar qardaşımızın atası Xtiyar əmi. Bunlara da hərəsinə söz verək, buyursunlar. Buyur. Allaha çox şükürlər olsun ki, Allahın izni ilə Təbriz qardaşımızın, aramızın ilk dövrünə getdiyi ziyarət elədiyi ailəsi ilə ziyarət elədiyi başsağlığı verdiyi Allah'a çox şükür. Səfərimizi başa çatdırıq, ziyarətimizi başa verib, yenə gəlib çıxdıq öz evimizə, ürəyimizə, oğlumuza. Mən bu ziyarətə görə Həbib qardaşımıza çox sağ ol deyirəm. Bugün təşəbbüskarı Həbib qardaşımızı Allah canını sağ etsin. Balaca balamızı da Allah ömür versin. Sağ ol. Həbəm, buyur. Şəhid valideynlərin qarşısına dayanmışam. Özümə çoxur, fəxr edirəm. Vallah. Allah bunları qorusun. Amin. Allah bunlara ömür versin. Allah bunlara səbir versin. Amin. Belə bir igid balaları yetişdirdiklərinə görə ki. Bu günləri bizim bu ziyarətimizə gözəl insan rast gəldi bizə. Şəhid Əsgərov Firavanın atası Xanbal əmi. Yəni müəyyən üzürlü səbəblərdən o bizlə ziyarətə getmədi. Niyyəti var idi. Yəni indi üzürlü səbəblər olur. O üzürlü səbəbə görə gedənməsə də özün son anda bu abidədəki ziyarətimizi, son çıxışımızı, son ziyarətimizi gəldi özünü çatdırdı. Buyur Xanbal əmi. Allah günü sizin köməyin olsun. Təşkilatçılıqda iştirak edirsən, çəkirsən, şəhidlərimizi ahirəsini yad eləmək üçün yayırsan bu YouTube kanallarında. Allah sənə də o balova şəfa versin. Amin. Allah təala bütün cəm şəhidlərimizə rəhmət eləsin. Sadəcəm Allah qəbul eləsin, mübarək eləsin. Nə deyim, bazılarımızə can sağlığı versin, iştirakçılara can sağlığı versin. Hər kəs ki bu işdə, bu təşəbbüsdə can qoşanlıq edir, iştirak edir, hamısını Allah var versin. Sağ olun, var olun. Şəhid Bayram Musayevin atası Mehman Musayev, buyur zəhmət olmasa. Allah şəhidlərimizə rəhmət versin, qazilərimizə can sağlığı versin. Allah sənə də köməyin olsun ki, belə ki, şıvandırırsan. Çox sağ olun. Çox sağ olun. Biz əslən türk olmuşuq, milliyyətcə əslən bizim əslimiz, kökümüz türk olub. Bizi ruslar və erməni pərəslər həmişə bizi parçalamağa çalışıblar. Bizi müxtəlif yollarla, irqi və dini ayrı-seçiliklə, milliyyət ayrı-seçiliklə aramıza nifaq salıblar. Və əslən türkçülüyümüzü sübut edən burada bir dənə də nümunə var. Bizim türk qardaşlarımız Şəhid Muradov Elxan, atası Murad əmi. Allah şəhidinə rəhmət eləsin. Sağ olun. Sağ olun. Deməli, mən həmişə bu Surra kəndinə gəlib gedəndə mən həmişə qabağıma çıxan, xidmət eləyən, nəinki mənə bu şəhid ailələrinə bax, bu iki şəhid ailəsinin hər zaman maddi, mənəvi, maşını ilə, canı ilə, xidmətində olan, sözü ilə, Bəxtiyar Maylovla bir yerdə şəhid olan, şəhid ataların bir yerə yığan qəhrəmanımız, arxa cəhvənin arxa qəhrəmanı, şair Maylov, şəhid Bəxtiyar Maylovun əmsi oğlu. Yəni qəhrəmandır, həqiqətən sən qəhrəmansan. Orzumuz, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Mən onlara fəxr edirəm, qürurumdur mənim bütün şəhidlər. Valideynlərinə qarşısında baş əyirəm.
Allah səbir versin hər birinizə. Allah bütün şəhidlərimizə rəhmət etsin. Çox sağ ol, Allah səbir versin. Əziyyət deməzsin, bu mənim üçün şərəfdir.